Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bugün sizə əla bir ev çəkib təqdim edirəm. Evimiz yerləşir Masazır qəsəbəsinin tam girişində. Yəni burada ev tapmaq çətindir. Hal-hazırda birini tapıb çəkib təqdim edirəm sizə. Bax belə bir həyəti var Masazır qəsəbəsi girişində. Bəlkə maşınların sesi də gəlir. Bax belə bir evdir, 6 otaqlı evdir. 1,8 sot torpaq üzərində tikilib, 6 zirzəmidir. 5 daş kürsüdür. Çox möhkəm tikili evdir. Beton fundamenti, birinci mərtəbə beton monolit, ikinci mərtəbə beton monolit, yuxarıda da iki beton kəməri. Bax bunun həyətidir. Elə həyətdə rahat bir 4 dənə maşın yerləşən həyəti var. Evin arxasına, yanına keçməyə yeri var, keçim vaxt aparmıram. Keçək evimizin içinə. Yəni evin yeri superdir. Daxil olduq evimizin içinə. Bax, bura bizdə birinci mərtəbədir. Bütün birinci mərtəbə hamısı istifoldur. İri bir qonaq otağıdır. Bax, burada TV stand yığılıb. Burada işıqlandırmalarıdır. Bir dənə bu evin bu saatda çatışmayan cəhəti nədir? İşığı hələlik qoşmayıblar. Bax, vitrajlı pəncərələrdir. Belə bir gözəl qonaq otağı. 6 otaqdan ibarət evdir. Burada iri bir mətbəx. Mətbəxlə qonaq otağın pəncərəsi öz həyətinə açılır. Burada da bir otaqdır. Yəni olur da belə yaşlı adam olur, yuxarı çıxıb düşə bilmir. Ora Onsa birinci mərtəbə olsun, deyirlər məqsədə uyğun bir yer. Birinci mərtəbə olan hamamın ayağı olsun. Tam cütdaş evdir. Bax, burada pilləkənin altında kladovka. Bax, burada kollektor sistemi gördünüz ki, sizə göstərdim. Bütün birinci mərtəbə isti poldan ibarətdir. Qalxaq evimizin ikinci mərtəbəsinə. Bu da ki evimizin ikinci mərtəbəsidir. Başlayaq soldan. Solda bir otaq. Bu da ki ikinci otaqdır. Burada eyvanı. Burada eyvan. Bu üçüncü otaq, ikinci mərtəbədə olan və dördüncü otaq. 6 otaqdan ibarət 2 mərtəbəli ev. Sənəd tam kupçadır, sənəd əldədir. Evi ipoteka şərti ilə də almaq olar. Bu evin yeri yuxarıda olsaydı, yəni 6 nömrəli məktəb ətrafında tam başqa qiymət olardı. Burada torpaq bahadır. Ona görə də start qiymət 155 min manat. Kupça əldə, qaz, su, işıq daimi. Kim alsa Allah xeyir versin.